Balakən rayonunda KAMAZ markalı yük avtomobili yanıb. Rayonun Katex kəndində kənd sakini Məxrəsov Əli Məmmədoğluna məxsus 50CG854 dövlət nömrə nişanlı KAMAZ markalı yük avtomobilinin yanar hissələri və 2 ton ot bağlaması yanaraq yararsız hala düşüb. Yüksək temperaturdan divara quraşdırılmış qaz sayğacı əriyib. KAMAZ-ın alışmasına səbəb yük hissəsinə yığılan ot bağlamalarının elektrik naqillərinə toxunması olub. Yanğın yağın söndürənlər tərəfindən söndürülüb, yaxınlıqdakı tikililərə zərər dəyməyib. Faktla bağlı araşdırma aparılır. Maşın yandı, iskra düşdü, provadalar aşağı sallanıbdır, gedib görə bilərsiniz ki, nə vəziyyətdədir. Telefon kabellər nə vəziyyətdədir, 1 metrə, 2 metrə sallanıb durur. Şirkətin maşını indi vermişdilər, işləyirdim, bilirlər onlar məni tər işləyirəm. Yandı maşın indi, bilmirəm nə eləyəsəm, mən nə tər, maşın ödəyəsəm, nə tər. Bu telefon kabellə 2000 manat pul istəyir, mən onu hardan verəsəm?